Emil Shine Production takdim ediyor. Emil Shine Production представляет. Yaşayanlardan da artık bura toplaşıp gelenler olacak. Bir daha her birinizin akşamınız hayır olsun aziz dostlarımız. Güzel bir yay akşamında her birinizi görmeye ve çok şadım hem de çok şadım. Bugünkü görüşümüzün esas sebebi nedir? Artık her birimiz bilir ki bugün Emin Şahin Production açılışıdır. Bilirsiniz mi bunu? Bilirsiniz mi bunu? Alkışlar gelsin. Teşekkür ederim. Ben Emin Şahin'e öz alkışlarımızı istiyordum. Bir seslendirirsiniz görün. Peki aziz konuklarımız, Emin Şahin kimdi? Bunu herkes bilir. Ama balaca bir anons etmeye bence değer. Emin Şahin düz 4 yaşından itibaren artık musiki bestelemeye başlayıp bu 4 yaşında bunu ettiği zaman yedin ki anlamırdı. Neye göre bu nedir? Bunun sonrası nece olacak? Ama iller geçti, zaman öttü. Ve gün gelip ele bir vakte çattı ki artık Emin Şahin'in bu musikileri onun sənət cığırına, onun sənət yoluna çevrilmeye başladı. Ve son il ərzində, deməli geçen ilin, yani son illerinden ta bugünə qədər demək istərdim ki, artık Emin Şahin'in bəstələdiyi bütün mahnılar Azərbaycan estradasında çok sevildi. Ve bura toplaşan her bir dinleyici hem mahnıları dinleyip sevmeye başladı. Bu mahnıları her birimiz tanıyırıq bu iller ərzində. Emin Şahin eşkim, niyə, dəyər, sən getdin Sevdəl Əkbərzadənin ifasında xəyallar kompozisiyasını yarattı və ən əsası, Emin özü buradadır, səhərdən yorğundur. Emin, sənə bir alqışlar. Həm də Emin Şahin elə belə, yəni gəldi birdən bəstəçi oldu deyil. Emin Şahin 4 il İngiltərədə, Oxfordda təhsil alıb. Vallahi özü də çox bir dəyərli bir şeydir. Və bu gecə boyu yəqin ki siz saat yarım ərzində yalnız və yalnız Emin Şahin'in bəstələrini dinləyə biləcəksiniz. Təbii ki, ən çox sevdiyimiz estrada ulduzlarımızın ifasında. Bunu gözləyirsiniz mü? Əminəm ki, hər biriniz gözləyirsiniz. Və ən başlıca bir xəbərim var. Ən başlıca bir xəbərim var ki, bu xəbər də bu axşam, təbii ki, səhnəmizin ən parlaq və ən sevilən ulduzlarından biri Aygün Kazımovanın ifasında ekskluziv olaraq Emin Şahindən gözəl bir bəstə gələcək. Mahnı Səni Tapdım adlanır. Amma bu bir qədər sonra. Amma hal-hazırda əziz qonaqlarımız alqışlarınızın sədaları altında Emin Şahin Production açıb elan olundu. Xanımlar və cənablar, xoş gördük sizləri. Beləliklə, bu möhtəşəm an gəldi yetişdi. Kamilə? Valla, qarşınızda olan bu bəyəfəndi Turner deyil. Bu bizim sevdiyimiz aparıcıdır. Düşünməyin ki, hazırda o Emindən bir mahnı ifa eləyəcək. Ola bilər, gələcəkdə fikirləşmək olar. Emil əgər bəstələsə mənim səsimə uyğun olaraq mahnı. Bir yerdə ifa eləyər yoxlar. Yeni qrup yaradar.
Xoş gördük hər birinizi bir daha, xanımlar və cənablar. Burada əyləşməyinizin məqsədini siz də bilirsiniz, biz də bilirik. Bax, bu cavan istedadlı oğlan, sizlərin qəlbinizə yol tapa bilən bir insan, öz mahnıları ilə, öz ifaları ilə, yəni ki, musiqini bəstələyir, super sənəçilərimizi ifa edir və siz yaşayırsınız o musiqilərlə. İndi isə bugündən etibarən Emil Şahin Production sizləri kimlərə daha yaxın edəcək? Dünya ulduzlarına, Kamilə, təsəvvür elə. Valla, artıq mənim məlumatlarım var və bildiyimə görə bu yaxınlarda Azərbaycana bilirsiniz mi kim gələcək? Wow! Sara Connor özü təşrif buyuracaq və yalnız və yalnız Emin Şahin Production sayəsində. Yəni, Emin Şahin Production-da bugündən etibarən yalnız musiqi çalarları sizin ixtiyarınıza verəcək. Orada ki, həm musiqilər bəstələnəcək, həm aranjman olunacaq, həm müğənnilərimiz orada bu mahnıları ifa edəcəklər və eyni zamanda dünya ulduzları da artıq Azərbaycan səhnəmizə qədəm qoyacaqlar. Məhz Emil Şahinin bəstələrini də ifa edəcəklər. Gün o gün gələcək ki, Sara Connor zəng quracaq. Dear Emil, qoy bir sənin mahnını ifa edin. Emil, arzu edirik sənə bu biznesdə də işin uğurlu olsun. Çünki sən bünövrəni bizə necə qoyursan? Biznesin, bu production-ın bünövrəsini crazy formada başlayırsa, bunun gör sonraki mərhələləri nə olacaq, ay Emil? Uğurlar arzu edirəm, xanımlar və cənablar. Passiv olmayın, rica edirəm. Bir gürültülü alqış var səslənsin! Bütün bu alqışların hər biri bu axşam yalnız və yalnız Emin Şahinə əsr olunur. Amma artıq bizim gecəmiz yavaş-yavaş başlayırsa, biz də artıq gedək bir tamaşaçılar siyasına daxil olaq və gecəni izləyək. Çünki mən bilirəm ki, Emin bizə bu axşam çox möhtəşəm və çox rəngarəng bir gecə vəd edib. Dünya şöhrətli DJ bu səhnəyə çıxanda hamını crazylik bürüyəcək, Kamilə. Tamamilə sənə razıyam, mənim bunu heç düşünəm yoxdur. Bir neçə dəqiqə bizə ayırır o möhtəşəm andan. Regionda ilk dəfə olaraq Emil Şahinin təqdimatında, xanımlar və cənablar, bir neçə dəqiqədən sonra Crazy Frogmas bu səhnədə olacaq. Amma ona elə biraz var, amma hal-hazırda gəlin səhnəyə Zamiqi dövmət eləyək. Çox təşəkkür edirəm, çox sağ olun, çox var olun deyirəm və uçduq gəlin sizlər üçün. Görməm, nə təbii. Hasretin mi esti? Hayrolukta neyim?
Alqışlarınızla Samirə gəlir bu axşam sizlər üçün xanımlar və cənablar. Alqışlar səslənirlər qonaqlarımız.
zaman biz nesilden akşam masaların yanındaydı. Alkışların sesi bura geldi. Orada bir alkışlar vardı. Bir bravo sözleri vardı. Mehmet Şüphem diyor. Çok sağ olun. Sevinirim seni. Samira. Alkışlarınızla hanımlar ve İndi sahneye gelen bu gelinimizin bir mantısı var ki onu çok severim. Son dönemlerde çok maşhur oldu, çok sevildi. Son verilen andı, yanıma saldın. Tabii ki. Onun erkermesi mesajlara göre. Artık sen benden daha çok iddia alsan Kamile. Nataban Happy Day. Nataban Happy Day arkadaşlarımızla. Heyecanlı oldu, şaka ya. Bin bin güzel. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Ben salamlıyorum hanımı. Biz back off yani. Hiç yere gitmeyin. Siz başarılı da gelin. Biz back off. Back off. Bak ben sofka. Necesiz? Oh.
hoş güzel strike yazdım. Siz de güzel insanlar. Natawan Habibi. Teşekkürler biz. İnsanların gönül hoşluğu yüreklerini yoğun atma. Necə ki Emil Şahin öz besteleriyle bunu edebiliyor artık. Mən tamamilə razıyam, çünki artıq elə bu axşam bura gəlmiş bu insan axınından bu bilinir və mən şübhəm də yoxdur ki, hələ nə qədər insanlar səhnə arxasında qalıblar ki, bu gecə burada olmaq istəyiblər, amma maalesef alınmayıb və Emin Şahinin bəstələrindən söz düşmüşkən nəsib, valla bu axşam burada elə musiqiçilərimiz olacaq, yalnız və yalnız Emin bəstələrini ifadə edəcəklər və həmin mühəndilərdən biri artıq burada öz yerini alır. Çünki elə o da məhz Emin Şahin dəstələrini müraciət edənlərdəndir ki, hazırda öz növbəsini bir qədər səhnə arxasında gözləyir. Yeri gəlmişkən, bu məqamdan istifadə edib hovuzun kənarında əyləşməyə doğru gedən brilliant adaşları salamlayıram burada. Ay, bu səs kimindir? Ay! Oma! Mən cavabdım, hər kəs bildi ki, bu səsindən çıxıyor. Dostumuz, qardaşımız Elnur Kəlim. Akşamınız xeyir olsun, hər bir salamlayıram. Emin Şahinin tədbiri kimi bilirəm. Hələ də Azərbaycanda belə bir tədbir olmamız bilirəm. Bir alqış sən Emin Şahinin təhiş edirəm. Gürültür alqış sən Emin Şahinin. Bravo Emin Şahin! Sevgi avrusu, budur mu hayatında sorğusu, onu hiç çöze bilmirəm. Taleyin yükü ağır acılım, her günüm Şehrizadın nağılım. Güya ki yaşaram ömrüm kaygılı, onu hiç çöze bilmirəm. Sevip çellenip günahtan vazgeçip yaşaram. Tekine çalarım,
Bravo! Emin Şahin. Serdim Emin Şahin'in bir güzel mahlını da okuyun. Görüş sevgiden pay oldu. Bu görüş ömrüme iz koydu. Ümidim hele bir sen oldun. Niye sen benim değilsin? İlk günden yakın oldun bana. Sevmeyi öğrettin kalbime. Söyleyim kime? Niye sen benim değilsin? Söyle neylesin yüreği, içimde sen varsan. Söyle neylesin yüreği, gizli bir dünyasan. Seni unudum gereği, sen benim değilsen. İçimde sen varsan söyle neylesin yüreği, gizli bir dünyasan. Seni unudum gereği, sen benim değilsen. Yolumuz ayrılacak bir gün, bu da bir azaptır kalp için. Almışsan kalbimi sen bütün. Niye sen benim değilsen? O görüş izleyecek her an. Ömrümden geçse de bu zaman. Ben tek kayalımdır kalan. Niye sen benim değilsen? Söyle neylesin yüreği, içimde sen varsan. Söyle neylesin yüreği, gizli bir dünyasan. Seni unudum gereği, sen benim değilsen. Söyle neylesin yüreği, içimde sen varsan. Söyle neylesin yüreği, gizli bir dünyasan. Seni unudum gerek, sen benim değilsen. Aygül Kazımova, ama sevmeyden Azerbaycan sahnesinin en güzel kadını. Sözsüz ki Aygül Kazımova. Aygül Kazımova, bir de Aygül Kazımova. Sizi sevmeyen bir şey yok. Ben söyle neylesin yüreği, içimde sen varsan. Söyle neylesin yüreği, gizli bir dünyasan. Seni umudum gereği, sen benim değilsen. İçimde sen varsan, söyle neylesin yüreği, gizli bir dünyasan. Seni unudum gerek, sen artık benim değilsin. Aldın sevdiğin gün Kazımova'na, sevdiğinizin bir ömrünü Kazımova'na. Aygül Kazımova, Aygül Şahin! Sürprizden mahrum edin. Biz de gözlüyorduk ki sahneye çıkarsa terdim edin. Özünüz geldi, çıktınız sahneye. Elnur ile ifa edin ki ben sahneye çıkmaya bilmedim. Duygulandı. Romantik neyler yaşadı burada? Evet. Çünkü Emil Şahin bestesi değil. Beli. Buyurun Aygül Hanım. Siz bir mahnı ifa edin. Ben en sonunda, ifalarımın en sonunda, isterim tamaşaçıları biraz intizarda saklıyorum. Emil Şahin'in ilk defa bu sahnede
ilk dəfə olaraq mahnısını ifa edəcəm. Ancaq və yalnız siz bunu işləyəcəksiniz. Bu mahnının siz ilk dinləyicisi olacaqsınız. Eləcə də mənim sənət dostlarım, hal-hazırda bu günləri möhtəşəm və gözəl konsertdə Brilliant Dadaşova və Zülfiyə xanım Xanbabayeva buradadır. Hətta onlar da bu gecə bu mahnını sizinlə bərabər ilk dəfə işləyəcəklər. Mahnın bəstəkarı Emin Şahin, sözləri isə Leyli xanıma aiddir. Dinləyin. Bilmirəm, bu axtardığım
bana dönün. Dışarımıza büyük ihtiyacımız var aziz tamaşaçlar, aziz balaklar. Emin Şahin! Mükemmel sizin Aygün Bey. Aygün Kazım Oba ve Emin Şahin bestesi ekskluzi var. Özür amızdı, özür amızdı. Ne zaman verildi? Özür amızdı. Elə bilin keçmen bunu okumamışam, hiç Emin Şahin bunu bestelemeyeyim. Ürək varmanıza, Aygün xanım. Valla Aygün Kazım, Aygün xanım. Deməli bundan əvvəl nəsib söylədi ki, yağış damcıları, sonra bu yağış bitti. Amma mahnı başlayan saniyədən yenidən bu göylər sizin bu mahnınıza qoşuldular. Emin Şahin yaradıcılığına bir romantik anlar həqiqətən bəxş etdi bizə. İlk mahnılarda yağış yağmadı. İlk mahnı gedən kimi başladı yağış yağmağa. Yəni hazır klipdir, hə? Lazım olsa bunu istemek, yani tabiat özü artık yavaş yavaş ne diyeyim size, öz rolünü, öz obrazını bile diyeyim, oynamaya başladı. Misyasını burada yarattı. Ama kim, doğrudan da gözlerim alınır, izleyelim. Alışlarınız gelin, kanlar, ecnalar. Aygün Kazım ve Emin Şahin. Ziyanlar kıvardıklarım, sevgini taktım, çoktan gözledim. Bir eşki taktım, gönül vüsalına bugün kavuştum. Daha senden ayrılana bir birem. Alışlar! Mahu başkanım sen, yağmur yağışımı yağış aklamamda okumayacağım. Çünkü crazy frog sonra crazy'liği tutar ve sahneye çıkmaz. Sonra bu boyda millet ne yer? Bilmiyorum. Az sonra dış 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 dış. Hadi verin bunu. Deki deki deki, dözmür ürey. Deki deki.
hocamızın nasipleri sürdü. Arkadaşlar, kamile. Biliyorsun kamile, geleceğe o gelmeyecek. Elbette ki. Ben artık bütün tamaşaçların adından başlamışam, ucuna rahat olmadan. Artık burada var. Burada, burada Aygün Hanım, burada. Tamam, ben onu canlı canlı görmek istiyorum. Olur ki Aygün Hanım'ın şerefine. Prezi! Pro! You crazy friend? I'm the big man, but the fuck is coming. Ah, yeah, yeah, yeah. I have to stop. He's the DJ. Ah, DJ. Crazy frog, Kelsey. Wow. Are you ready? Yes. Are you ready? Yes. Are you ready? Ready? Emin Şahin Production Bedrini. Şahin bir sessiz gelsin de he? Olur, zahmet olmasa da. Ya baktığınız varsa. Emin Şahin Production takdim edin. Emin Şahin Production представляет. Bing, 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 bing
some move it, move it. I like to move it, move it. You like to move it. I like to move it, move it. I like to move it, move it. I like to move it, move it. You like to move it. I like to move it, move it. Down, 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 and down, down, down. Go down.
smoke or even acid rain. Your sun will surely shine at night. Whenever I feel the pain and wanna go insane, don't wanna be the one to blame. You better let me know whenever down at night and even in the break of dawn. So when you need a friend, someone to hold your hand, just be my name and you get high. When you down, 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 and down, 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 go down, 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 I'm gonna be around. When you down, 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 and down, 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 get down, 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 I'm gonna take you high. When you down, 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 and down, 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 go down, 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 I'm gonna be around. When you down, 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 and down, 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 get down, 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 I'm gonna take you high. I can't put my love on the line that I
show me space.